Mən uşaq olarkən çox düşünürdüm. Görəsən, atalar niyə qocalır? Əvvəl saçlarını qara görürdüm. Bəs illər keçdikcə niyə ağarır? Sən demə, ömürdən hər il ötdükcə atalar dağ olur, göyə ucalır. Hər dağ cavan olur, zaman keçdikcə dağlar da qocalır, o da qocalır. Şaxtalı boranlı illər keçəndə əyilməz heç bir dağ, daim dik qalır. Ən yüksək həddinə gəlib yetəndə dağların başını bəyaz qar alır. Dağ vüqarlı adam, müqəddəs atam. Sən məğrur durduqca dərdim azalır. Sənin varlığından mən güc alıram. 50-ni keçmisən, 100-ə nə qalır? Deyirəm, eşidin məni. Gəlin, atamızın dəyərini bilək. Yoxluğunda həyat sıxar adamı. Sağ içən atanı sevəsən gərək.